Hansı dövlətlər üçün bugün əsas təhlükəni yaradır? Yəni Ermənistan ortadadır, mərkəzdədir xəritədə. Və bura silahlar daşınır. Məqsəd nədir? Məqsəd yenə orada da Ermənistan vasitəsilə biraz əvvəl də qeyd elədik. Ermənistan nə qədər zəif olsa, o qədər demək olar ki, sülh müqaviləsində biz diktə eləyə bilərik. Ermənistanı gücləndirməklə bu gərginliyi saxlamağa çalışırlar ki, hər an müharibə ola bilər və ondan da istifadə edib. Dediyim gibi, biraz əvvəl qeyd elədiyim kimi, Cənubi Qafqazda qalmaq istəyən dövlətlər var. Deyək ki, bəzi dövlətlər tərəfdaşlıq olaraq, əməkdaş olaraq Azərbaycanla əməkdaşlıq edirlər. Bəzi dövlətlər isə Fransa tipli ölkələr Cənubi Qafqazda yalnız Ermənistan vasitəsilə, Ermənistan jandarmı gözündə görürlər və onu biraz da gücləndirib. Həm o Ermənistanlar da sərf edir. Biri var Ermənistan məğlub olmuş Ermənistan zəif halda Azərbaycanla sülh müqaviləsi imzalaya, şərtlər irəli sürə bilməyə. Biri də var müəyyən qədər silahlana və bu gün dünyada gələn qlobal proseslər onu göstərir ki, bu gün hər bir dövlətin təhlükəsizliyini silahlanmaq, silahlanır. Azərbaycan da silahlanır. Nə qədər silahlansalar da Azərbaycan qədər Azərbaycandan güclü ola bilməyəcəklər. Amma ən azından bir balans yaratmağa çalışırlar və o balansdan da istifadə edib o deyək Fransa tipli ölkələr Azərbaycan üzərində təzyiq imkanları deyək ki, sabah sülh müqaviləsi imzalandı, Ermənistan silahlanmır, bizim ticarət əlaqələrimiz, kommunikasiya əlaqələrimiz quruldu və normal şəkildə yaşayırıqsa, hətta Gürcüstan da bura qoşulsa, üç ölkə, ondan sonra demək olar ki, Avropa ölkələrinin, deyək ki, bütün ölkələrində artıq nə Azərbaycana, nə Ermənistana təzyiq imkanları qalmır. Ona görə də həm Avropa ölkələrindən bir çox bəziləri, həm də elə qonşu ölkələr burada daimi gərginliyi yaratmaq üçün həm sülh Bizə müqaviləsi suallar yaranır ki, məsələn, tamaşaçılar da sual verə bilərlər ki, bu nə üçün, nəyin marağındadır ki, Qərbin və yaxud Amerika Birləşmiş Ştatlarının nə marağı var ki, regionda Azərbaycanı və yaxud Ermənistanı təzyiq altında saxlasın. İlk növbədə amil olaraq Rusiya. Rusiya hərbi hissələri bu gün də Ermənistandadır və mümkündürmü ki, Qərbin gücü çatsın, Cənubi Qafqazdan Rusiyanı geri çevirsin. Yəni üstünlüyü ələ alsın və Rusiyanın buradakı üstünlüyünü zəiflətsin və geri çevirsin. Mümkündürmü? Qərbin Rusiyaya gücü çatacaq mı? Bunu Ukrayna müharibəsində də biz gördük. Dedilər ki, bir günlük, iki günlük məsələdə Rusiyanı devirmək və təxminən 3 aydan sonra 2 il olacaq ki, hələ də müharibə gedir, gəh dondurulur, gəh gedir, gəh maliyyə ayrılırlar, gəh ayrılmırlar. Amma milyonlarla insan dünyasına dəyişdi. Gözümüzün qabağında evlər dağıldı, şəhərlər dağıdıldı. Nə qədər ziyana düşdü Ukrayna dövlətini yenidən tikmək kimi böyük bir problem var ortada. 10 illərlə vaxt lazımdır. Bəli, 10 illərlə vaxt lazımdır. Nə qədər çox cəhdlər olsa da, nə qədər çox vəsait gəlsə də, mən inanmıram ki, bu müharibə dövründə Ukraynaya ayrılan vəsaitlər qədər Ukraynanın bərpa olunması üçün də vəsaitlər ayrılacaq. Bu qeyri-mümkündür. Çünki nə qədər olmasa da, müəyyən bir sərhəd var da, yəni bir hədd var ki, o həddə qədər gəlmək mümkündür. Amma fakt odur ki, Rusiyanın kürəyini yerə vura bilmədilər. Bu gün də fakt odur. Biz dəfələrlə demişik ki, Ukrayna müharibəsində Rusiya belə zəifləyəcək, belə olacaq, belə olacaq. Amma fakt nədir? Gördüyümüz nədir? Gördüyümüz odur ki, Rusiya da yerində dayanır, Ukrayna dağıldı, Ukrayna bəli, pis vəziyyətə düşdü. Rusiyaya qarşı sanksiyaların bəli, təsiri bir İndi o qədər bugün danışırlar ki, ola bilsin mümkündür ki, müharibə ümumiyyətlə dondurulsun. Dondurulsun söhbətini Zelenski ortaya atan kimin və yaxud da Rusiyadan belə bir xəbər gələn kimin dərhal Qərb yenə bir tranşda deməli, vəsait ayırır, yenə də nəyəsə o qızışdırmağa çalışır və paralel olaraq yaxın şərqdə hansı mövqeyi tutduğunu da gördük və Cənubi Qafqazda da hansı mövqedədir, onu da görürük. Yəni, bunların marağı sırf Rusiyanı geri çəkmək üçündürmü, yoxsa iqtisadi maraqlarının burada, necə deyərlər, zəif iki dövlətə üzərində hegemonluq eləməklə iqtisadi layihələrin başında dayanıb ona nəzarət etməkdirmi, nədirmi niyə? Dövlətlərin marağı var, hər bir dövlətin marağı var və o maraqlar efirlərdə bundan əvvəl də qeyd eləmişik ki, bu günə qədər biz bir 10 il bundan əvvəl, 2005-ci ilə qədər bunlar haqqında, bunların o demokratiya, söz, mətbuat azadlığı haqqında
dedikleri ve biz de onun arkasında gedirdik. Ümid edirdik ki bunlar həqiqətən də ölkələrdə demokratiya, müstəqil dövlətlərin olmasını, azad fikrin olmasını istəyirlər və son illər gedən proseslər 2011-ci ildə yaxın şəkildə baş verən o dövmə effekti ilə hətta öz müttəfiqlərini və öz müttəfiqləri də həmin müttəfiqlər idi ki, dostları da həmin dostlar idi ki, hamısı avtoritar rejimdə idarə edirdilər ölkələri, diktatorlarıdır və son bu proseslər onu göstərir ki, dövlətlərin insan amilindən daha çox demokratiya, azadlığından, insanların azadlığından, fikir, söz, mətbuat azadlığından çox bunların iqtisadi maraqları var və bugün bu proseslər getdikcə, gərginlik olduqca onların həm Azərbaycan üzərində, həm deyək Ermənistan, Gürcüstan üzərində baskıları, təzyiq imkanları çoxaldıqca daha çox istifadə, müxtəlif öz maraqları üçün istifadə eləməyi düşünürlər. Onların heç də nə Azərbaycanı düşünürlər, nə erməni xalqını düşünmürlər. Və maraqlar üzərindən, oyunlar maraqlar üzərindən gedir və bu maraqlar da çox təəssüflər olsun ki, yerli xalqları bir-birinə qırdırır və yaxud da yerli əhaliyə ciddi ziyan dəyir. Qeybiyyə siz əvvəl də qeyd elədiniz, bugün Ukraynadan artıq son olaraq 16 milyon, 20 milyona yaxın əhali Ukraynanı tərk edir və o insanlar bir daha Ukraynaya qayıtmayacaqlar və yaxud da bugün maraqlar olmasa, əgər Rusiya Ukraynanın ərazisini işğal eləməsəydi, Ukrayna birbaşa Avropa İttifaqına daxil ola bilsəydi, Ukraynanın ərazisi az qala Avropanın ərazisi boydadır və kənd təsərrüfatı sahəsində iqtisadiyyatı güclü olan bir ölkədir və o daha çox inşa edəcəkdi və demək olar ki, bir çox Avropa ölkələrində üstələyə bilərdi. Ona görə də Avropa ölkələrində mən belə hesab edirəm ki, marağın nə deyil ki, Ukraynanın torpaqları tam azad olsun və Ukrayna Avropa İttifaqına girsin müstəqil şəkildə. Və bəyanatlar verirlər ki, məsələn, Ukrayna artıq hazırdır. Nəyə hazırdır? Dağılan bir dövlət nəyə hazırdır? Yəni bunu eləmək mümkün idisə, əvvəldən eləmək olardı. Məsələn, bu günləri Ukraynada ciddi cəhdlə deyir ki, NATO-ya daxil olmaq məsələsini qaldırırlar, amma heç bu barədə söhbət də getmir. Yəni siz bir dövləti bu cür, biz sənə filan-filan vədlər verə-verə, müharibəyə cəlb etmək və onu, necə deyərlər, cəbhədə, meydanda tək qoymaq, hansısa vəsait hesabına, hansısa proses gedibdirsə, bu Ukrayna xalqının xeyrinə baş verməyibdir. Əksinə, Ukrayna xalqının məhvinə gətirib çıxardıb. Və bunda da bütün məsuliyyət ilk növbədə düşür Ukrayna rəhbərliyinin üzərinə və Qərbin, Amerikanın siyasətinin üzərinə düşür. Deyil mi? Bəli, həm də bir şey xatırladım sizə. 2008-ci ildə Gürcüstan hadisələri baş verdi. Gürcüstan, Rusiya Gürcüstana soxuldu və həmən ərəfədə Gürcüstanda prezident kim idi? Amerikanın adamı bu... Hər zaman necə deyirlər, ayıq olublar, sayıq olublar, öz adamlarını yerləşdiriblər. Gürcüstan nə qazandı? Abxaziyanın, deyək ki, Rusiya işğal elədi və müstəqilliyini elan elədi öz porfusuna, öz ərazisinə qatdı. Yəni, bu günə qədər həm də biz onu görürük ki, bu Avropa və Amerika müdafiə elədiyi dövlətlərin axıra qədər, sona qədər arxasında durmuyor. Bu gün görürük ki, Avropa dövlətlərindən, məsələn, artıq silahlanma ilə bağlı, Ukraynaya silah vermə ilə bağlı tərəddüdlər var. Silahların verilməsində yubanmalar oldu müharibənin ilk günlərindən bu tərəfə. Nə qədər insanın fəlakətinə, ölümünə səbəb oldu. Dünyanı idarə edən güclər tam onu istəyirlər ki, bütün dövlətləri öz maraqlarına uyğun idarə etsinlər və onların demək əllərinin altında olsun. Müstəmləkəyə çevirsinlər. Yəni, Rusiyanın müstəmləkəçiliyi başqa cürdür. Deyək, silahla, gücünlə girir və bəzən öz ərazisində görürsünüz, sərhəd ərazilərdə münaqişə yaradır. Amma böyük ölkələr var ki, onlar müharibələr də ərazilərindən uzaqda gedir və onlar da başqa yolla deyək ki, demokratiya ya insan haqları adı altında ölkələrə girirlər və təhsil imkanları orada yaradırlar. Fərq budur. Yoxsa bu müstəmləkəçilikdir və bütün o böyük dövlətlərin marağı var və münaqişələrdən də onlar demək ki, bu münaqişələrdən bəslənirlər. Silah satışı ilə deyək ki, digər ticarət məsələləri ilə. Demək olar ki, bugün siz biraz əvvəl qeyd elədiniz. Rusiyaya bunların sanksiyası bir o qədər də ilkin müharibə dövründə müəyyən qədər təsir etsə də, bugün Rusiya neftini demək olar ki, Avropaya satışı azalıb və yaxud da embargo qoyulubsa, bugün Çinə tankerlərindən nefti
satır ve bir statistikaya rast gelmiştim. Təkcə sentyabr ayında bilmirəm nə qədər izə doğrudur. 11 milyard yazırdılar ki, 11 milyard dollar tək Rusiya neft satışından bir ayda gəlir əldə edib və hətta hallandı, o da bir ara hallandı. Ermənistan vasitəsilə müxtəlif embargo qoyulmuş malların deyək ki, Rusiya daşınması məsələsi var burada. Həm də bu yolla Ermənistan müəyyən qədər vəsait qazanır. Yəni çox deyək ki, çətin bir dövrə yaşayırıq. Ağır bir proseslər gedir və bu proseslərdə də dəqiq bəzən informasiyalar olmadığına görə dəqiq proqnozlar vermək də çətin olur. Amma hər halda böyük güclər, dünyanı idarə etmək istəyən güclər bu günə qədər idarə edib və bundan sonra da idarə etmək istəyən güclər öz maraqlarını oynayırlar. Bəli, biz bu yenə bu mövzunun üzərinə qayıdıram ki, Azərbaycan-Ermənistanla ticarət əlaqələrinə girə bilərmi? Biz bu günlə